Qadınlar üçün tamponlardır, tam orqanik məhsullardır. Qadının vaginal nahiyəsində bütün problemlərin həllində, yəni bu tamponla demək həllini eləmək olur. Kimdə eroziya varsa, qaşıntı varsa, qribok varsa, ümumiyyətlə kistası, miyoması olan bütün xanımların bu şam, şam deyirəm, tampon vasitəsilə həll eləyə bilər problemlərini. Bu məhsulun içində 6 ədəd olur. Demək, bir məhsulun istifadəsi, hansı ki götürüb bu formada suya qoyuruq, 3 dəqiqə qalır. Bax, tamponlar bu formadadır. 3 dəqiqə qalır və 3 dəqiqədən sonra götürüb vaginal nahiyəyə qoyulur. 3 gün həmin nahiyədə qalır və orada olan bütün problemləri özünə çəkir. Bütün o virusları, mikrobları özünə çəkir. Yəni bu 6 tampon sayəsində tərtəmiz, yəni bütün problemlərdən azad olmuş olursunuz.